İkinci briefingdir. Ölkədəki insanların durumu ilə bağlı. Müdafiə xətti Hüquq Müdafiə Təşkilatı iyunun 3-də 2021-ci ilin mayında ölkədə insan hüquqlarının pozulması haqqında hesabatını dərc edib. Təşkilatın icraçı direktoru Rüfət Səfərovun məlumatına görə hakimiyyətin tənqidçilərinə təzyiq, həbs edilənlərə qarşı fiziki zorakılıq və işgəncə faktları olub. May ayı üzrə müdafiə xəttinin qeydə aldığı əsas hüquq pozuntuları barədə cəmiyyətə sizlərə məlumat vermək istəyirəm qısaca olaraq. 3 may tarixində Tələbə Güc Mərkəzinin təşkilatçılığı ilə İqtisad Universitetinin qarşısında bəzi tələbələr aksiya keçirmişdilər. Onların tələbi var idi. Əhməd Məmmədlinin rəhbərliyi altında təşkilatçılığı ilə İqtisad Universitetinin qarşısında aksiya keçirilməsi baş tutmadı. Polis əvvəldən tələbələrə qarşı repressiya tətbiq etdi. 8 mayda Müsavat Partiyası sərbəst toplaşmaq adatlığından yaralanmaq istəyibdi. Rusiya Federasiyasının qarşısında piket keçirmək niyyətinə düşübdür. Rusiya sülh məramlarının mayın 9-da Xankəndidə Qələbə günü ilə münasibəti ilə hərbi parad keçirilməsinə etiraz rəmzi olaraq piket keçirilməsi nəzərdə tutulmuşdu. Amma polis yenə də qeyri-adekvat gücünü tətbiq edibdi. 10 mayda Gəncənin deməli, keçmiş icra başçısı Elmar Vəliyevə qarşı sui-qəsdə suçlanan Firidun Zeynalovun aclıq aksiyası keçirilməsi barədə bizə məlumat daxil olubdur. Firidun Zeynalov hesab edir ki, o qanunsuz olaraq həbs olunubdur və məruz qaldığı ittihamlar onun hesablamasına görə əsasızdır. Demək, 5 may tarixində Bakı şəhəri Neftçilər metro stansiyası yaxınlığında və Məşdağa qəsəbəsində Müsəlman Birliyi hərəkatlarının fəalları tərəfindən Ramazan ayının qədər gecəsinin keçirilməsinə əlaqədar olaraq tədbir düzənlənmək niyyətinə düşüblər inanclı şəxslər. Lakin polis əvvəlcədən onların olduğu yeri müəyyən edibdir. Bir neçəsini inzibati qaydada məsuliyyətə cəlb edibdir. Cəza çəkmə məsələlərində vəziyyətə toxunan Səfərov vəziyyətin ağır olduğunu qeyd edib. Bizi narahat edən əsas məsələlərdən biri də budur ki, Azərbaycan cəza çəkmə müəssisələrində vəziyyət nəinki gedərək düzəlməyə doğru gedir, əksinə cəza icra siyasətində, məhkumlara qarşı davranış sistemində daha da xoşa gəlməz faktlar artmaqdadır. 6 salli cəza çəkmə müəssisəsində 10 məhbus müəssisə rəhbərinin iş fəaliyyətinə etiraz rəmzi olaraq intihara cəhd etmişdilər. Onlar hətta damarlarını doğramışdılar. Müdafiə xətti bununla bağlı həyəcan siqnalı qaldırmışdı. Onun sözlərinə görə mayın 22-sində həbsdə olan keçmiş baş prokuror Eldar Həsənovun vəziyyəti ağırlaşıb. Avropa İnsan Hakları Məhkəməsi Avropa İnsan Hüquqları Konvensiyasının 39-cu maddəsinə uyğun olaraq Həsənovun stasionar müalicəyə cəlb edilməsi barədə qərar qəbul edib. Eldar Həsənovun müalicəsi hələ də təmin edilmir deyə o qeyd edib. O həmçinin son günlərdə keçmiş siyasi məhbus İlkin Rüstəmzadə və onun yaxınlarına qarşı təzyiqlərin olduğunu bildirib. Təəssüf olsun ki, may ayı da Azərbaycanda əsas insan hüquq və azadlıqlarının durumu, fənalığı, pisliyi gedərək daha da repressiv xarakter alması ilə fərqləndi.